Mitinglərdən söz gedərkən biz tez-tez belə fikirlər eşitirik ki, əşi, bir mənlə nə olandı, məni kimdir sayan, mənim səsimlə nə olandı, mən ora getsəm nə dəyişəcək və s. Mə bir mənlə nə olandı. Ən çox bu söz deyilir. Amma bu sözü deyən bizim dostlarımız, vətəndaşlarımız fikirləşmirlər ki, onlar bir nəfər deyirlər. Əslində, Azərbaycanda bizi tanıyan insanlar çox azdır. İqtisadçılar 2-3 il bundan əvvəl hesablama aparmışdılar ki, Azərbaycanda dünya standartlarına uyğun yüksək səviyyədə yaşayan cəmi 40 min insan var. Qalan insanlar isə bizim vəziyyətimizdədir. Yəni, adi elementar məişət problemləri içərisində batır, kommunal xərclərin ödəmək problemi yaşayır, kreditlərin verə bilmir, iş tapa bilmir və s. Yəni, 10 milyonluq Azərbaycanın hesabınızı götürün ki, cəmi 40 mini normal yaşayır, 40 mini bizim o təbii sərvətlərdən istifadə edir, qalan hamısı istismar olunur. Belə olan halda o 40 min az olmağının qayğısına qalmalıdır. Biz əksinə çoxuq. Amma bizi ruhdan salırlar. Bizim qəlbimizə inamsızlıq toxum əkiblər ki, biz elə bilirik ki, az. Əslində az deyirik, o bir mənlə nə olacaq deyən insanlar 31 martda meydanlarda olsa, onda ətraflarında 100 minləri, bəlkə də milyonları görmüş olacaq. Və onunla da hakimiyyətin bu özbaşınalığına bir təpki göstərmiş olacaq. Yəni, hakimiyyət artıq dərk eləyəcək ki, onun bu özbaşına qanunsuz hərəkətləri ilə hesablaşmayan xalq var meydanda və bu xalqın qayğısına qalmaq lazımdır. Əli Əhmədov keçən debatda, Əli Əhmədov İlham Əliyevi təmsil edir debatlarda, hazırki dövlət başçısının. Debatlarda pensiya yaşının artırılması ilə bağlı bir söz dedi. Dedi ki, biz pensiya yaşını ona görə artırırıq ki, insanlarımız çox işləmək istəyir. 60 yaşı var, 70 yaşı var, 75 yaşı var, amma pensiyaya çıxmaq istəmir. İstəyir ki, işləsin və biz də onlara şərait yaradırıq. Bilirsiniz, bu necə məsuliyyətsiz və Azərbaycan xalqına qarşı həqarətli bir yalandır? 70-75 yaşda o adamlar işləyir ki, o Əli Əhmədovun yanındadır. Baş nazirdir, baş nazirin müavinidir, Ramiz Mehdiyevdir, nazirlərdir. Əlbəttə onlar işləmək istəyəcək. Çünki vəzifə kürsüsü onlar üçün həm təhlükəsizlik deməkdir, həm də ifrat gəlir mənbəyi deməkdir. 70-75 yaşda Azərbaycanlı, birinci çox nadir Azərbaycanlılar artıq o yaşa gəlib çatır. Üzləri ağ olsun, elə siyasət aparıblar, elə sosial siyasət yürüdüblər ki, artıq Azərbaycanlılar 60 yaşına çatanda böyük şadmayanalıqlar eləyir ki, 60 yaşa çata bildik. İnsanlarımızın ölümü gəncləşir. Və 60-65 yaşında olan insan, 70 yaşında olan insan istirahətə meyilli olar. Nəvəsi ilə gedib oynayar, nəticəsi ilə oynayar. Amma onun pensiyası, təqaüdü elə həddə olmalıdır ki, o ürəyi istəyəndə nəvəsini aparıb karuseldə istirahət elətdirə bilsin və yaxud da bir dənə başqa bir şəhərə gəzməyə çıxa bilsin, səfərə çıxa bilsin, öz səhhətinin qayğısına qala bilsin. Belə bir şəraiti yaratmamış insanlar Azərbaycan xalqına böhtan atır ki, bəs Azərbaycan xalqı istəyir ki, pensiya yaşı günü-gündən artsın. Bax, hakimiyyətin xalqdan asılı olmamağının bir fəsadı bax budur. Hakimiyyət bizlə hesablaşmadan, xalqla hesablaşmadan kef istəyən antixalq qərarını qəbul edir, sonra onu atır bizim üzərimizə. Və biz bu şəraitin davam etməsini istəmiriksə, heç bir ağaclı oğlanı gözləməyə ehtiyac yoxdur. Heç kim o ümidə düşməsin ki, kimsə başqa planetdən, başqa ölkədən gəlib Azərbaycanı düzəldəcək. Bütün ölkələrin tarixi göstərib ki, vətəndaşlar özləri əzab, əziyyət və zəhmət qoymasalar bu demokratikləşmə yoluna, demokratiya, rifah, firavanlıq ölkəyə gəlmir. Bizdən indi tələb olma çox ağır şey yoxdur. Mitinq qanunidir, konstitusional hüququzdur və orada iştirak eləmək də Azərbaycanın xoş gələcəyinin təməlini qoymalıdır.